torpağı insan üçün məkan yaradıb Allah. Dağı yer üçün bir dayaq, təkan yaradıb Allah. Zahirindən baxanda dağ hara, insan hara. İnsan görər mi dağı, çəkilməsə kənara. Hələ ki zirvəsində dağ var, əyək dəyməyib. Heç kəsin qarşısında nə də ki baş əyməyib. Dağ var, külün vurarsan saatlarla başından. Mümkün olmaz qoparma dırnaq boyda daşından. Görünən tərəfidir yer üzərində dağın. Özü boyda dayağın altındadır torpağın. Dağların gururu var, dağların var viqarı, vətəni qorumağa yox amma ixtiyarı. Dağ insan tək həyatda faili muxtar deyil, can qurban eləməkdə külli ixtiyar deyil. Canlar fəda etdilər, mübarizlər, fəridlər, acizə bir torpağı vətən etdi şəhidlər. Şəhidlər də torpağı vətən edib qoruyan, onların barəsində nələr söyləyir Quran. Ölü demə şəhidə Quran deyir, diridir, əbədi cənnət əhli, şəhidlərdən biridir. Qiyamətin günündə dağlar olmayacaqlar. Onlar toz şəklində göyə soğurulacaqlar. Digər ki, şəhidlərə izin veriləcəkdir. Şəhid istədiyinə şəfaət edəcəkdir. Necə ki, yurdu uğrunda sipər oldu canı ilə, beşi tətirlənəcək şəhidlərin qanı ilə, əqidəndə olarsan sən möhkəm qayadan da, daş qopara bilərsən ən möhkəm qayadan da. Amma İmam Hüseyni qanına qatan etdilər. Yandırıb xeymələrin yerlə iqsan etdilər, Əbülfəstək qardaşın 100 yerə doğradılar, 6 aylıq əsgərin qoynundan oxladılar, o qədər incitdilər əhlini, əyalını, ilahidən çəkmədi bir can xəyalını, baş gözündən axan qan süzüldü dabanından, zərə mümkün olmadı qoparmaq imanından. Dağla insan fərqini özün seç, özün ara. İndi insafla dilən dağ hara, insan hara. Dağı insan qoruyur, nə ki dağlar insanı, dağ yox insan veribdir dağlar yolunda canı. Torpağın uğrunda əgər kölən olmaz, o torpaq yatmaz, o torpaq vətən olmaz. Söz yox ki, insanların içində namərdi var, insan da var, dağ nədir, dağdan böyük dərdi var. Ey şəhidin anası, sən ey bəxtəfər qadın, qorxursan ki, anasız qalar orada övladın, zərrə narahat olma ümmətin anası var. Bu ümmət anasının nə qədər balası var, elə anadır ona nə sərhəd var, nə də səd. İki dünya xanımı Zəhrə binti Muhammed, xoş oğlunun halına Zəhrə ona vay deyib. Həmən dillə Həsənə, Hüseynə, Laylay deyib. Zəhrə zamin dayanıb şəhidlər anasından, balası da əmanət Peyğəmbər balasından. Həzrəti Peyğəmbərin balasıdır Hüseyin, cənnət zamanlarının ağasıdır Hüseyin. Daha narahat olma ey şəhidin anası, cənnətdə de övladın, yanında da ağası. Sən də fana qurban et, can bu vətən yolunda, pərvanə ol şəminə, yan bu vətən yolunda. Sən də fəna qurban et, tam bu vətən yolunda, pərvanə ol, şəminə, yan bu vətən yolunda.